Müasir zamanda gənclərin, eləcə də yeniyetmələrin ən çox istifadə elədiyi elektronika zamanımıza uyğun olaraq məhz kompüterdir. Biz müxtəlif səbəblərə görə sosial şəbəkələr, oyunlar və yaxud müəyyən məlumatı əldə etmək üçün kompüterin qarşısından saatlarla çəkilmirik. Amma danılmaz faktdır ki, sosial şəbəkələrlə yanaşı istifadəçilər oyunlara da üstünlük verirlər. Hər il çıxan yeni-yeni kompüter oyunları isə çox böyük səvirsizliklə gözlənilir. Bəs bu oyunlar bizim psixologiyamıza necə təsir edir? Gənclər və yeniyetmələr bu oyunlardan nə qazanır? Online oyunlarda, yəni canlı oyunlardan fərqli olaraq, insanın insandan bir təması yoxdur. Bu virtuallıq, digər bir tərəfdən asıllıq və real insanlar arası münasibətlərdə problemlərə gətirib çıxarır və digər bir tərəfdən fərdin özünün psixoloji durumuna mənfi təsirini göstərir. Tutaq ki, siz bugün fikir versəniz, kifayət qədər internet oyunlarından asılı olan gənclər var ki, onlar ondan qopa bilmirlər. Nəticədə onlar həm ailədə problem yaşayırlar, həm cəmiyyətdə problem yaşayırlar. Və bunları tənzimləmək mütləq vacibdir və hər bir fərd bilməlidir ki, hansı oyunu, hansı məqsədlə oynayır. Çünki hər bir oyunun özünün qaydaları var. Söhbət oyunlardan gedirsə, ən məşhur kompüter oyunlarının adını çəkməsək olmaz. Elə isə başlayaq. Okay. Bu oyunların sırasına GTA oyunlar seriyası, xüsusilə də onun 4-cü buraxılışı, Need for Speed, Assassin's Creed, Call of Duty və s. bu kimi məşhur oyunlar daxildir. Araşdırmalar göstərir ki, bu oyunlar insanlarda kompüterdən asılılıq yaratmaqla yanaşır. Məntiqi təfəkkürün inkişafı, tez fikirləşmə qabiliyyəti kimi müsbət sayıla biləcək halları da formalaşdırır. Çünki elə kompüter oyunlarından elələri var ki, bunlar tutaq ki, məntiqi təfəkkürün inkişafına yönəlib, düşüncənin inkişafına yönəlib, elələri var yaddaşın möhkəmlənməsinə yönəlib. Yaxşı olardı ki, tutaq ki, valideynlər uşaqların tərbiyə prosesində bu oyunlardan istifadə etsinlər. Bütün bunlardan belə nəticəyə gəlmək olar ki, kompüter oyunları heç də ziyanlı deyil. Əlbəttə ki, onlardan həddində istifadə etsək. Kompüter oyunlarının saysız hesabsız olduğu vaxt Azdimation komandasının yaratdığı oyun Azərbaycan məkanında ilk milli oyun kimi qeydə alındı. Söhbət işğal altında oyunundan gedir. Əksər oyunlarda məqsəd mərhələdən mərhələyə keçib xal toplamaqdırsa, bu oyunda qazanacağımız qalibiyyət heç bir oyunla müqayisə oluna bilməz. Çünki oyunçunun əsas hədəfi Şuşa şəhərini azad edib Azərbaycan bayrağını vətəndə dalğalandırmaqdır. Bu oyunu bizə təqdim edən gənclərlə sizi tanış edirik. Mən müəllifim, amma oyunla bağlı ssenari bu bizim komandanın ssenaristi Murad Mustafayevdir. İşğal altında oyunu 5 dənə mərhələdən ibarətdir. Hər oyun, hər mərhələ bir-birindən fərqlənir. Bir atmosferanı dəyişmək istədik. Heç bir maliyyə dəstəyi olmadan yaranmış bu oyun keyfiyyətcə dünya standartlarına uyğundur. Biz ümumiyyətlə oyuna yaş həddini 12 təyin elədik. Çünki o oyunda bizdə hər hansı bir xüsusi qəddarlıq səhnəsi yoxdur. Yəni oyunda ümumiyyətlə qana demək olar ki, rast gəlməz. Baxmayaraq ki, heç kimi danmır da. Fikirləşdim ki, dəstək olmağa dəyər. Oyuncunun hərəkəti, silahın atışı, hər bir cismin tərpənməyi demək olar ki, mənim əl işlərimdən. Oyunda baş verən bütün hadisələr Şuşanın bugününə əks etdirir. Bu isə oyuncunun ərazini yaxından tanımasına və döyüş ruhunun daha da artmasına kömək edir. Və üçdə dizayner kimi bir söz deyə bilərəm ki, biz bu oyunu yaratdıqda, mən belə düşünürəm ki, Azərbaycan oyun industriyasında inqilabi bir şey elədik. Şuşanı görmək istəyirlərsə, əgər realda görməyiblərsə, əgər görmək istəyirlər ki, bunlar necə görsənir Şuşa, ən azından ona görə oynaya bilər. Çünki bu oyunda Şuşanın, necə deyərlər, tam 100%-lıq da olmasa, arada 90%-lıq belə deyək ki, kopyasıdır. Oyun satış üçün nəzərdə tutulmasa da onu Azdimation az saytından yükləmək mümkündür. Oyunda səslənən bütün musiqi parçaları isə gənc bəstəkar Akşin Əlizadəyə məxsusdur.